Salam müəllimlər, hər vaxtınız xeyir olsun, xoş gördük sizləri. Biz bugün sizlərlə VMİQ imtihanına da çox sual düşən, sertifikasiya imtihanına da çox sual düşən bullying haqqında məlumat verəcəyik. Bullying nədir? Bullying qısnamadır. Yəni, bir neçə şagirdin, bir şagirdi fiziki, mənəvi cəhətdən, fiziki, mənəvi, psixoloji zorakılıq hallarına məruz qoymasıdır. Yəni, bir neçə, düşünün, bullying nə deməkdir? Bir neçə şagird, bir şagirdi təkliyir və yaxud da tək bir şagird digər şagirdə bullying edir, onu şiddətə məruz qoyur, fiziki şiddət, psixoloji şiddət. Buna bullying deyirlər. MİQ-də də, sertifikasiyada da geniş sual düşür bundan və biz bugün bunun izahına baxacaq sizlərlə. İzaha keçid almamışdan əvvəl mənimlə nənəvi bir sözüm var. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Dərslərimizə qoşulmaq üçün iyun qruplarına 051 580 94 28 050 334 12, 64 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. 051, 580, 94, 28, 050, 334, 12, 64 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. İndi gəlin baxaq biz nəyə? Bullying. Deməli, bullying. İlk öncə baxaq. Bullying nədir? Bir neçə şagirdin, bir şagirdi fiziki, mənəvi, psixoloji cəhətdən təkilənməsi, aydınlıq tək olması. İndi gəlin bullyingin növlərinə baxırıq. Bullyingin məqsədinə görə. Birinci gəlir, bullyingdə nəyə baxırıq? Məqsədinə görə növünü. Məqsədinə görə. Bullyingin məqsədinə görə növləri hansılardır? Birinci, məqsədli bullying. Məqsədli bullying. Bullyingin məqsədinə görə növləri birincisi nə gəlir? Məqsədli bullying. Məqsədli bullying nədir? Yəni, mənim tutalım ki, qrup yoldaşım misal üçün Nazimdən xoşum gəlmir və mən məqsədli şəkildə Nazimə söz atıram, Nazimi incidirəm və yaxud da fiziki bullying edirəm, vururam və s. və ilaxı. Bu məqsədli bullyingdir. Əgər mən bunu bilərəkdən, qəsdən edirəmsə, məqsədli bullyingdir. İki gəlir. Deməli, məqsədsiz bullying. Məqsədsiz bullying. Məqsədsiz bullying hansılardır? Düşünülməmiş bullying var burada. Düşünülməmiş bullying. Düşünülməmiş bullying hansıdır? Misal üçün deyirəm. Bax, bu məqsədlidə məqsəd var. Açıq-aşkara məqsəd var ki, mənim Nazimdən xoşum gəlmir və buna görə də mən məqsədli şəkildə Nazimi incidirəm. Bu məqsədlidir. Bir də var məqsədsiz. Misal üçün, mən hər dəfə sinif yoldaşım Fidanın zarafat olsun deyə qələmini gizlədirəm. Mən hər dəfə zarafat olsun deyə sinif yoldaşım Fidanın qələmini gizlədirəm. Və bunu düşünürəm ki, Fidanın bu zarafatdan da Fidanın xoşu gəlir, Fidan da bunu zarafat kimi qəbul edir. Amma sən deməm, Fidan mənim bu zarafatımdan inciyirmiş. Mən burada hansı növ, deməli, bullyingdən, yəni, oldu bu? Məqsədsiz bullying. Baxın, bullyingi edənə də məqsəd, bully deyirlər. Misal üçün, mən əgər Fidana qarşı bullying elədimsə, mən bully oluram. Deməli, mən burada bully-yə çevrildim. Yəni, Fidana qarşı bullying hadisəsini etmiş oldum. Sadəcə məqsədli, istəyərəkdən bunu eləmədim də, məqsədsiz bullying elədim, düşünülməmiş bullying. Misal üçün, mən sinif yoldaşım Akifə hər dəfə zarafat üçün dağlar oğlu deyirəm. Və bu da, sən demə, mənim bu Akif, mənim bu zarafatımdan inciyirmiş, heç son onun üçün xoş deyilmiş. Deməli, mən hansı bullying növündən istifadə elədim? Yəni, mən hansı bullying oldum? Məqsədsiz bullying, düşünülməmiş bullying. Akif mənim bu sən demə zarafatımdan inciyirmiş, Akif üçün xoş deyilmiş, amma mən hər dəfə bunu deyirmişəm. Yəni, mən bunu istəmədən elədim də, başa düşürsünüz, düşünülməmiş bullying deyirlər.
Sonra neçə olsun, mən sinif yoldaşım Rəşadın hər dəfə gedib əlimi çiyninə möhkəm vururam. Sən demə, bu da bunun, misal üçün də, pis təsir edir, bu bunu əslində belə ağrıyırmış və s. və ilaxı. Misal üçün, amma mən bunu zarafat üçün edirmidim. Elə bilirdim ki, Rəşadın xoşu gəlir. Deməli, burada nə var? Məqsədsiz bullying var. Məqsədinə görə deməli, bullying məqsədli və məqsədsiz oldu və bir bullying də var tədris bullyingi. Tədris bullyingi nədir bəs? Tədris bullyingi artıq məktəbdə müəllimlər tərəfindən edilən bullyingdir. Misal üçün, müəllim, belə bir şey deyim də, istəmədən bir şagirdin üzərinə çox gedirmi? Bəli, müəllim istəmədən bir şagirdin üzərinə çox gedir. Bir də görsən, bir şagird hətta o qədər gedir ki, amma istəmir ha bunu. Məqsədsiz edir, bilərəkdən etmir, qəsdən etmir. Deməli, bu hansı oldu? Tədris bullyingi. Məktəbdə, sinifdə müəllimin elədiyi bullying, yəni istəmədən elədiyi bullying müəllimin tədris bullyingi oldu. Deməli, məqsədinə görə hansılar oldu? Məqsədli, qəsdən edilən bullyinglər, qəsdən. Mən bilirəm ki, istəyirəm ki, filan kəsi sinifdə psikdirim, istəyirəm filan kəsi incidim, döyüm. Bu məqsədli bullyingdir. Söz atım ki, psiksin. Amma məqsədsiz bullying istəmədən düşünülməmiş və tədris bullyingi olaraq iki yerə bölünür. Deməli, sonra davranışa görə var bullying, davranışa görə. Aha, davranışa görə bullying hansı növ bullying oldu? Birinci gəlir fiziki bullying. Fiziki bullying hansılarda dəyərli yoldaşlar? Bircə saniyə. Fiziki bullying. Deməli, fiziki bullying hansı növ bullyingdir? Deməli, bax, bayaq dediyim kimi, hər dəfə gəlirəm sinif yoldaşım Rəşadın möhkəm əlimi çiyninə vururam. Sən demə, bu bunun, misal üçün, biraz bədənə inciyirmiş, bədəni belə ağrı keçirirmiş və bunu mənə demirmiş. Deməli, burada mənim bullying, məqsədinə görə mənim bullyingim oldu, məqsədsiz düşünülməmiş bullying. Davranışa görə bullyingimin növü hansı növ bullying oldu? Fiziki bullying. Misal üçün, fiziki şiddət, döymək, vurmaq bunlar fiziki bullyingdir. Fiziki bullying tək bununla kifayətlənmir. Bax, qələmini gizlətmək. Test bankda var suallar. Misal üçün, fiziki bullyingdir ki, mən qəsdən bir şagirdin qələmini gizlədirəm. Bu, deməli, hansı bullyingdir? Fiziki bullyingdir. Test bankda sual var ki, şagirdlər məktəbin pəncərəsini sındırırlar. Bu bullying hansı bullying növünə misaldır? Əlbəttə ki, davranışa görə fiziki bullyingdir. Başa düşürsünüz nə demək istəyirəm? Bu pəncərəni sındırmaq və yaxud da misal üçün sinif yoldaşları tutalım ki, deyir, Nərminin çantasını şkafda gizlətdilər. Bu hansı növ bullyingdir? Fiziki növ bullying oldu. Aydındır. Fiziki növ bullying budur. Fiziki bullying budur. Başa düşürsünüz mü? Burada həm fiziki şiddət gedir, həm partasında, misal üçün, çantasını gizlətmək, qələmini götürmək. Bunlar hamısı fiziki bullying gedir. Bir də var ki, daha sonra gəlir qeyri-fiziki bullying. Qeyri-fiziki bullyingin indi baxaq görək növləri hansılardır. Qeyri-fiziki bullying. Birinci, verbal bullying var. Verbal bullying. Ən məşhur bullying növü budur. Verbal bullying. Verbal bullying hal-hazırda ən məşhur növ bullying növlərindən biridir. Söz atmaq. Kiməsə söz atmaq. Misal üçün, tutalım ki, mən hər dəfə deməli, Aydan yanımdan keçəndə Aydana söz atıram. Qəsdən. Söz vururam. Deyirəm, gəldi yenə bu. Gəldi bu, misal üçün, görməmiş və o da nə bilim, nə. Bu, verbal bullyingdir. Qəsdən mən kiməsə qarşı bunu edirəm. Baxın, qəsdən mən bunu kiməsə qarşı edirəmsə, bu məqsədli bullying və söz atıramsa, sözlə, hamı bir-birinə bu dəqiqə xoşu gəlməyən insan, xoşu gəlməyən insana söz atır. Biri o birisi xoşu gəlmirsə, söz atır. Yəni, ona görə deyirlər, verbal bullying ən geniş bullying növüdür. Sonra gəlir qeyri-verbal bullying. Qeyri-verbal bullying. Qeyri-verbal bullying hansıdır bəs? Qeyri-verbal bullying, misal üçün, göz süzdürmək. Biri o birisinə gözünü süzdürür. Jest mimikalarla bullying edirsən. Yanında oturanda uzaqlaşırsan ondan. Bu, qeyri-verbal bullyingdir. Və biri də gəlir ən axırıncı sosial bullying. Bəs yaxşı, sosial bullying nədir? İndi gəlin baxaq görək sosial bullying nədir?
Misalsın ümumi. Bax, hamı deyir basketbola getdi. Aydına xəbər eləmədilər, aydını basketbola aparmadılar. Bu hansı növ bullyingdir? Sosial bullyingdir mi? Bəli. Hər kəs basketbola getdi, amma aydına xəbər eləmədilər. Deməli, burada sosiallıq var da, aydını bir sosiallıqdan kənara qoydular. Deyir ki, Ayxan sinif yoldaşı Nərmin haqqında bilərəkdən yalandan şayə yaydı. Buna görə hamı Nərmindən uzaqlaşmağa başladı. Ayxan hansı bullyingdən istifadə elədi? Məqsədinə görə, növünə görə məqsədlidir, bilərəkdən elədi. Davranışına görə hansıdır? Sosial bullyingdir. Hamı üçün, deməli, neynədir? Bilərəkdən şayə yaydı və hər kəs neynədir? Artıq aydandan kənar gəzdi, hər kəs aydandan uzaq gəzdi. Yəni, sosiallıq, misal üçün, gedirlər hansısa bir gəzintiyə, misal üçün, sinif yoldaşları, belə deyək də, naziliyə xəbər eləmirlər. Deməli, burada sosial bullying var. Gedirlər, misal üçün, hansısa bir restorana, kafeyə, misal üçün, kiməsə xəbər eləmirlər hansısa bir şəxsə, Nərminə xəbər eləmirlər. Sosial bullying var burada. Gedirlər futbol yarışına olanlar, Sənana xəbər eləmirlər. Sosial bullying var. Yəni, sosiallıqdan kənarda qoyurlar. Kimisə sosiallıqdan kənarda qoymaq var. Deməli, məqsədinə görə bullying məqsədli və məqsədsiz oldu. Məqsədsiz də düşünülməmiş tədris bullyingi olaraq iki yerə ayrıldı. Davranışına görə fiziki və qeyri-fiziki oldu. Qeyri-fiziki verbal, qeyri-verbal və sosial bullying olaraq növlərə ayrıldı. İndi davam edirik. Aha, indi davam edirik. Davamına baxaq görək nə var burada. Davamında, deməli, birbaşa və ya dolayı növünə görə. Birbaşa və ya dolayı. Birbaşa və yaxud da dolayı olmağına görə bullyinglər vasitəli və vasitəsiz bullyinglərə deməli, bölünürlər. Vasitəli, iki vasitəsiz. Vasitəli bullying nədir? İndi vasitəsiz bullying nədir? Birinci vasitəsizi izah edəcəm, sonra vasitəli bullying. Vasitəsiz bullying nədir? Mənim sinif yoldaşım, misal üçün, Ayxandan xoşum gəlmir, birbaşa nə edirəm, sözümü edirəm bunu. Bu vasitəsiz bullyingdir. Nə edirəm, sözümü edirəm. Məsəl üçün, ona söz atıram, onu vururam, incidirəm, qələmini götürürəm və s. və ilaxı. Bu vasitəsizdir. Amma bir də var vasitəli bullying. Araya üçüncü, dördüncü, beşinci şəxsləri qoşuram. Deyirəm, misal üçün də, eşidirsiniz, aydan gələcək, heç kəs aydana salam verməsin. Artıq heç kəs, üçüncü, dördüncü şəxsləri qoşuram mən burada. Deyirəm ki, eşidirsiniz, misal üçün, Sənan gələcək, heç kəs Sənanı yanında əyləşməyə qoymasın. Deyirsin, misal, heç kəs Sənandan əyləşməsin. Bu vasitəlidir. Araya mən üçüncü şəxsi qoşuram, dördüncü, beşinci, bütün sinifi qoşuramsa vasitəsidir. Vasitəlidir. Biri də gəlir xüsusi növ bullying. Xüsusi növ bullying. Xüsusi növ bullying isə kiber bullying gəlir. Kiber bullying. Bəs yaxşı, kiber bullying nədir? Kiber internet üzərindən olan bullyingdir. Son zamanlarda texnologiyanın inkişafı ilə əlaqəli, deməli, kiber bullyingdən artıq çox geniş istifadə olunur. Hətta məktəblər arasında da yox, qeyri-məktəblər arasında da bu kiber bullying artıq çox geniş yəni, yayılıb. Misal üçün, kiber bullying nədir? Misal üçün, bax, hansısa onun telefonda şəkillərini götürüb paylaşmaq, şəxsi şəkillərini, şəxsi yazışmalı ola bilər, səs yazısını paylaşmaq, kiber bullyingdir. Sonra, misal üçün, bir dəfə sual düşmüşdü ki, deyir ki, sinif yoldaşları Ayxanın bir dənə karikaturasını yaradır. Yəni, o multifilmdə, cizgi film karikaturasına bənzədi, Ayxanın şəklindən bir karikaturasını yaradır. Sosial şəbəkə üzərində Ayxanı paylaşmışdılar. Yəni, burada Ayxana qarşı olunan bullying hansıdır? Deməli, kiber bullying oldu. Deməli, bullying, deməli, burada biz burada da nəyə baxdıq? Birbaşa və dolayı olmasına görə vasitəli vasitəsiz, xüsusi növ bullying, kiber bullying. Deməli, gəlin baxaq, bax, bullyingin məqsədli və ya məqsədsiz növləri oldu. Deməli, davranışa görə fiziki və qeyri-fiziki oldu. Verbal bullyingi var orada, qeyri-verbalı var və yaxud da sosial bullying var.
birbaşa və ya dolayı olması, bir də xüsusi növ bullinglər oldu. Dəyərli yoldaşlar, bullingin bunlarla bağlı, növünlə bağlı sual düşəndə bir neçə növ. Deyir, misal üçün, Ayxan gəlib, misal üçün, qəsdən sinif yoldaşı Fidanın qələmini götürürdü. Bu hansı növ bullingdir? Deməli, məqsədli və ya məqsədsiz olmasına görə məqsədli bullingdir. Davranışına görə hansı bullingdir? Fiziki bullingdir, qələmini götürür. Başa düşürsünüzmü? Vasitəli, vasitəsiz olmasına görə hansıdır? Vasitəsiz bullingdir, özü eləyir. Araya üçüncü, dördüncü şəxsi salmır. Yəni, baxın, bullingin bir neçə xüsusiyyətinə görə növünü soruşa bilər. Məqsədli, məqsədsiz növünə görə soruşa bilər. Davranışına görə soruşula bilər. Birbaşa və ya dolayı olmasına görə, yəni vasitəli, vasitəsiz olmasına görə növü soruşula bilər. Sizdən soruşula bilər xüsusi növ bullying haqqında bunlar soruşula bilər. Yəni, bullying nədir? Baxdıq. Bullying hansı növlərə bölünür? Baxdıq. İndi bullyingin müəyyən olunmasına baxırıq. Bullyingin müəyyən edilməsi. İndi gəlin görək yoldaşlar. Bullying necə müəyyən olunur? Deməli, bullyingi necə taparıq? Sinifdə bullying hadisəsi varsa, bullyingi necə tapmaq olar? Bir, şagirdlərin özlərini ifadə etməsi üçün, sağlam mühit yaratmaq. Birinci, uzun oldu biraz. Şagirdlərin deməli, özlərini düzgün ifadə eləməsi üçün sağlam mühit yaratmaq. Bu bilirsiniz nə demək istəyir? Yəni, qısaca deyir ki, müəllim, birinci, hələ bullyingi özün eləmə. Yəni, təlimin təşkilinə verilən tələblərdə dəstəkləyici mühitin yaradılması var. Orada nə deyilirdi? Deyirdi, sağlam mənəvi psixoloji mühit qurmaq lazımdır sinifdə. Sinifdə sağlam mənəvi psixoloji mühit olmalıdır. Bəli, yəni sən sinifdə, şagird səndən qorxsa, yəni ən birinci, sən elə bir sinifdə mühit yarat ki, deyir müəllim, hələ şagird səndən qorxmasın. Sinifdə sağlam mühit olsun ki, şagird özünü düzgün sənə gəlib ifadə edə bilsin. Şagird səndən qorxsa, bullyingi gəlib sənə deyəcəkmi? Yox, deməyəcək. Şagird səndən çəkinsə, bunu deyə biləcəkmi? Sinifdə sağlam sən mühit, deməli, pozitiv, sağlam mühit qurmalısan, sağlam, yəni düzgün müəllim-şagird münasibətlərin olmalıdır ki, şagird gəlib özlərini sənə ifadə edə bilsinlər. Bullyingi müəyyən eləmək üçün birinci addım budur. Nədir? Şagirdlərin özlərini ifadə etməsi üçün sağlam mühit yarat ki, yəni bullyingi tapa biləsən. İkinci, bullyingi müəyyən eləmək üçün ikinci addım nə gəlir? Məktəb heyətinin birgə əməkdaşlığı. Gəlin bunu yazaq. Məktəb heyətinin birgə əməkdaşlığı. İndi bunu izah edeyim sizə. Baxın, dəyərli yoldaşlar. Düşünün, məktəb heyəti birgə çalışır. Bütün fənn müəllimləri bir-biri ilə sıx əlaqədədir. Sinif rəhbəri, məktəbin psixoloqu, məktəbin direktorunun müavinləri, direktor, hamı birgə çalışır. Bullyingi bunda tapmaq daha rahatdır. Bullyingi bu anda müəyyən eləmək, belə halda nə var ki bullyingi müəyyən eləmək? Bilirsiniz, bu sanki puzzle-a bənzəyir. Hərə bir şey deyir, artıq avtomatik məsələ çıxır ortaya. Əgər məktəb heyəti birgə çalışarsa, əgər məktəb heyəti arasında birgə əməkdaşlıq, kollektiv əməkdaşlığı varsa, deməli, bullying rahatlıqla müəyyən edilə bilər. İkinci addımımız nə gəlir? Məktəb heyətinin birgə əməkdaşlığı. Üçüncü addımımız gəlir. Üçüncü əmək. Şagirdin, yəni üçüncü görəcəyimiz işlərdən biri, şagirdin portfoliosunu yaradılması. Şagirdlərin, baxın, əslində hər bir şagirdin portfoliosu olmalıdır. Biz bilirik də, portfolioda qiymətləndirmənin bütün növlərinin nəticələri öz əksini tapır. Diagnostik qiymətləndirmənin nəticələri, formativ qiymətləndirmənin nəticəsi, summativ qiymətləndirmənin nəticəsi. Bəli,
şagirdin portfolisi olduqda tək olar olmur. Şagirdin özü haqqında məlumat olur. Onun ailə vəziyyəti, ailəsi haqqında, atası kimdir, anası kimdir, ailə psixologiyası necədir. Psixologun rəyi, psixologun ondan həmin şagirddən apardığı fərdi söhbətlər hamısı orada öz əksini tapmalıdır. Bax, düşünün, siz müəllimsiz, dərs keçirsiniz. Görürsünüz, nəsə bir şagirdiniz psixoloji cəhətdən gərgindir, narahatdır. Siz birinci nə edirsiniz? Gedirsiniz, onun portfolisini açırsınız, o şagird haqqında oxuyursunuz ki, qoy görün bu şagirdin ailə vəziyyəti necədir? Bunun psixoloq bunun haqqında nə rəy verib? Psixoloq əgər fərdi söhbət aparıbsa, o bunun haqqında rəy nə verib? Sonra digər müəllimlərlə soruşursan, məktəb heyəti ilə əməkdaşlıq edirsən, digər fən müəllimləri ilə əməkdaşlıq edirsən və bullyingi müəyyən etmək olur. Daha sonra 4-cü gəlir dəyərli yoldaş bullyingi müəyyən eləmək üçün 4-cü yəni məsələlərdən biri valideynlərlə əməkdaşlıq. Və salam, bəli, valideynlərlə əməkdaşlıq edirsən. Bəli, valideynlərlə əməkdaşlıq edib bullyingi rahatlıqla müəyyən eləmək olar. Təbii ki, gördün hansısa bir şagirddə nəsə narahatçılıq var, dərhal götürürsən həmin şagirdin valideyninlə əlaqə saxlayırsan və ümumiyyətlə, narahatçılığı gözləmirsən, daim sən valideynlərlə əməkdaşlıq işləyən müəllimsənsə, valideynlərlə əməkdaşlıq eləmək bu nəyə gətirib çıxardır? Bullyingi rahatlıqla müəyyən eləməyə gətirib çıxardır. Lap problem olandan sonra da dərhal sən valideynlərlə əməkdaşlıq edən zaman bullyingi müəyyən edə bilərsən. Daha sonra 5-ci essay yazmaq. Essay yazmaq. İndi gəlin baxaq görək, essay yazmaq nədir? Dəyərli yoldaşlar, essay yazan zaman biz şagirdlərə essay yazırıq. Məktəbdə bizə deyəcəm. Bir saniyə. Essay yazmaq. Aha, şagirdlərlə essay yazan, misal üçün, şagirdlərə essay yazırsan, məktəbdə davranışı haqqında, üstün münasibətləri haqqında, digər sinif yoldaşları ilə münasibəti haqqında essay yazır şagird və bu da bullyingi müəyyən eləmək olur bundan ki, hə, mənim məktəbdə digər şagird yoldaşlarımla ünsiyyətim necədir, davranışım necədir, baxın, bax, bu essay yazmaq da nəyə gətirib çıxardır? Essay yazmaq da şagirdlərlə bullyingi müəyyən eləməyə gətirib çıxardır. Daha sonra gəlir 6-cı anonim sorğu. Ən pis halda, məcbur qaldığınız halda anonim sorğudan istifadə edə bilərsiniz. Anonim sorğu nədir? Şagirdlərə kağızlar verirsiniz belə. Şagirdlər kim onu incidir, o yazır və adını yazmır, ad familiyasını yazmır. O da deməli bir zərf atılır, bir qutuya atılır. Bir zərf formasına, zərfə qoyulur, zərf formasına qutuya atılır və bunun da adı olur anonim sorğu. Anonim sorğu vasitəsilə də, yəni açırsan, yəni burada şagird rahat olur ki, bunun adı yoxdur orada. Bunun adı anonim sorğudur. Bəli, bullyingi müəyyən eləmək üçün nə eləmək lazımdır? Birinci, şagirdlərin özlərini düzgün ifadə edə bilməsi üçün sağlam, pozitiv məktəb mühiti yaradırsan. İkinci, məktəb heyəti, yəni bütün müəllimlər birgə əməkdaşlıq edirlər. Üçüncü, şagirdlərin portfolisini yaradırsan, şagird qovluğu portfoli deyirlər. Daha sonra valideynlərlə əməkdaşlıq edirsən, essay yazdırırsan və anonim sorğu aparırsan. Daha sonra bullyingin qarşısının alınma yolları. Bax, bullyingin növlərinə baxdıq. Bullyingi necə tapmaq lazımdır, necə müəyyən eləmək lazımdır tapdıq. İndi gəlin görək, bullyingin qarşısının alınması. İndi bullyingin qarşısının alınması yolları. Yəni bullyingin qarşısının alınması yolları hansılardır? Birinci, mənəvi dəyərlər aşılamaq. Mənəvi dəyərlər aşılamaq dedikdə nə ilə? Mənəvi dəyərlər aşılamaq. İndi gəlin baxaq, mənəvi dəyərlər aşılamaq. Biz sizlərlə Kolberq nəzəriyyəsinin izahını vermişik. Orada Kolberq nəzəriyyəsinə görə mənəvi insanı dəyərləri
haqqında bir nəzəriyyədir. Orada itaət cəza var, individualizm var, qəbul olunma var, səlahiyyət və sosial nizamı qorunma var. Daha sonra sosial müqavilə var, universal etik prinsiplər var. Bəli, şagirdlərə bu mənəvi dəyərləri aşılamaq lazımdır. İki, yəni o Kolberg nəzəriyyəsində də Kolberg'in bu mənəvi yəni inkişaf nəzəriyyəsində də verilib bu, biz keçmişik. Mənəvi dəyərləri yüksək olan insan nə bullyingə məruz qalar, nə də kiməsə bullying edir. Sonra ikinci emosional intellekt formalaşdırmaq. Yenə psixoloji nəzəriyyələrin içərisində Daniel Goleman'ın emosional intellekt nəzəriyyəsi var ki, bəli, biz də bunu bilirik. Şagirdlərə emosional intellekti formalaşdırmaq lazımdır ki, şagirdlərdə emosional intellekt formalaşsın. Bəli, emosional intellekt formalaşdırmaq vasitəsilə də bullyingin qarşısını almaq olar şagirdlərdə emosional intellekt. Yenə deyirəm, bax, mənəvi dəyərləri yüksək olan, emosional intellekti yüksək olan şəxs heç vaxt nə kiməsə bullying edər, nə də bullyingə məruz qalır. Üçüncü, valideynlərlə əməkdaşlıq. Əməkdaşlıq və valideynlərin maarifləndirilməsi. Dəyərli yoldaşlar, valideynlərlə əməkdaşlıq eləmək lazımdır. Həm bullyingi tapmaq üçün, həm də bullyingin qarşısını alınması üçün. Valideynlərlə əməkdaşlıq bullyingin tapmaq üçün də verilibdir. Yəni, bullyingin tapma yollarından biridir. Həm də bullyingin qarşısını alınma yollarından biridir. Daha sonra valideynlərin maarifləndirilməsi. Valideyn var, bullyingdən məlumatı yoxdur. Bullying deyir, uşaqdır, dalaşar, barışar. Buna çatmır ki, hələ bir neçə uşaq birləşər bunu, belə eləyər, bunun nəticəsi nə olar. Yəni, valideynləri maarifləndirmək lazım. Bunun nəticələri nə ola bilər və s. və ilaxır. Yəni, valideynləri maarifləndirmək hökmən lazımdır. Başa düşürsünüz, nə demək istəyirəm? Valideynləri maarifləndirmək lazımdır. Daha sonra 5-ci gəlir, buzqıran strategiyaları. Buzqıran strategiyalarının şagirdlərə tətbiqi. Dəyərli yoldaşlar, indi buna aid bir dənə də bu video çəkməyi düşünürəm, buzqıran strategiyalarına aid. Deməli, buzqıran strategiyası var. Buzqıran strategiyası nədir? Şagirdlərlə, bir sinifin şagirdləri arasında, deməli, neyini illər? Belə deyək də, ünsiyyəti normallaşdıran üsullardır. Uşaqlar arasında düşünün, ünsiyyətdə buzları əridir. Uşaqların arasında ünsiyyətdə buzları əridir. Buna nə deyirlər? Buzqıran strategiyaları deyirlər. Bəli, bu buzqıran strategiyalarından istifadə etmək lazımdır. Və şagirdlərin, deməli, məktəb psixoloqla əməkdaşlıq eləmək lazımdır. Psixoloqla əməkdaşlıq eləmək olar. Deməli, daim müəllim psixoloqla əməkdaşlıq əməkdaşlıq eləməlidir. Əgər, misal üçün, sinifdə bir bullying halı müəyyən elədisə, bu bullying halının aradan qaldırılması üçün olacaq vasitələrdən biri nədir? Psixoloqla əməkdaşlıq eləmək lazımdır. Və 7-ci gəlir nə? 7-ci də gəlir, deməli, şagirdlərin maarifləndirilməsi. Bu da vacib məsələdir. İndi gəlin bunları deyim, şagirdlərin maarifləndirilməsi. Yəni, bəzi şagirdlər, misal üçün, bəzi şagirdlər var, fərqinə olmadan bullying edir. Bilmir bunun nəticəsi nə ola bilər. Bax, birinci aqressiya göstərmədən, bax, bullying halını tapdınız, gəlib sən şagirdə, sən belə, sən elə, bu bullyingi həddindən artıq çox bullying edən şagird olsa belə, bullyingə həddindən artıq sərt reaksiyanın göstərilməsi belə qadağandır, səhvdir. Deməli, bullyingin birinci, yəni həddindən artıq sərt olmaz. Normal formada bullyingin ən əsası, yəni bu bədbin formada da demək olmaz. Bullyingə aid bir video izlədim. Bunun sonu necə ola bilər? Sonda bunu nələr gözləyir? Yəni bu hansı mənfi faciə ilə bitə bilər? Bunu başa salın. Bullyingin qarşısını alınması yolları, mənəvi dəyərləri aşılamaq, emosional intellektin formalaşdırılması, valideynlərlə əməkdaşlıq, valideynlərin maarifləndirilməsi, buzqıran strategiyalarından istifadə, şagirdlərin məlumatlandırılması və psixoloqla əməkdaşlıq.
Dəyərli yoldaşlar, bir dənə sizə məlumat verim. 14 may, yəni həftənin 3-cü günü saat 20:00-da, bax bu canlını mütləq izləyin, saat 20:00-da sinifin idarə olunması mövzusunda sinifin idarə olunması. Sinifin idarə olunması mövzusunda mükəmməl bir canlımız olacaq. Hansı tarixdə? 14 may saat 20:00-da. Yəni, miqədə düşəcək bir mövzudur. Sertifikasiyada düşəcək vacib bir mövzudur. Möhtəşəm canlı olacaq. Sonda 20 suallıq bu mövzuya aid mənim sınağım olacaq. Bu mövzuya hökmən bu canlını qaçırmayın. Həmin bu canlıya qoşulmaq üçün 050-334-12-64 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Möhtəşəm bir canlımız olacaq. Bu canlını qaçırmayın. Yəni, bu canlını izləyən MİQ-dən də gedib 1-2 sual ən azı kurikulumdan yazar, sertifikasiyadan da. Təşəkkür edirik. Bugünkü izahımızın da sonuna gəldik, çatdıq. Videomuzu bəyənməyi, kanala abunə olmağı unutmayın. Sağ olun.